Azərbaycanda yaşayan gənclər sosial şəbəkələrdə yeni aksiya start verib. Fəal gənclərdən ibarət bir qrup tərəfindən İlham Əliyevin Könüllüləri İctimai Hərəkatı adlı sosial aksiya başlanılıb. Aksiyada dövlət başçısının həyata keçirdiyi islahatlar, yürütdüyü uğurlu xarici və daxili siyasi xətt, o cümlədən pandemiya dönəmində Prezident İlham Əliyevin ölkə vətəndaşlarının qorunması üçün irəli sürdüyü təkliflərə dəstək ifadə olunub. Səhifədə xüsusilə pandemiya dönəmində dövlət başçısının çağırışları öz əksini tapıb, Nazirlər Kabineti yanında yaradılan operativ qərargahın və təbibin məlumatları yer alıb. Bildiyiniz kimi, ölkə prezidenti, möhtərəm cənab prezident İlham Əliyevin sərəncamına uyğun olaraq 2020-ci il Azərbaycanda könüllülər ili kimi qeyd olunur və hər kəsə məlum olduğu kimi bugünkü gündə dünyanı bürümüş qlobal bir problem olan koronavirus pandemiyasından bağlı düşündük və qərara gəldik ki, sosial şəbəkələrdə cənab prezidenti dəstəkləyən İlham Əliyevin könüllüləri İctimai Hərəkatı sosial aksiyasını start verək. Və bu sosial aksiyanı keçirməkdə əsas məqsəd ondan ibarət oldu ki, cənab prezidentin verdiyi tövsiyələrə, çağırışlara biz gənclər olaraq, vətəndaşlar olaraq onun ətrafında sıx birləşmək və Nazirlər Kabineti yanında yaradılmış operativ qərargahın və təbibin məlumatlarını mütəmadi olaraq sosial şəbəkələrdə təbliğ eləmək və vətəndaşlarımız arasında maarifləndirmək işləri aparmaqdan ibarət oldu. Bu günləri çox şükürlər olsun ki, cənab prezidentin apardığı məqsədyönlü siyasət və qabaqlayıcı tədbirlər onu göstərdi ki, Azərbaycan xalqı bu bəladan az iki ilə çıxdı və mən də bu vəsifədə fürsətdən istifadə edərək cənab prezidentə, vitse prezidentimiz Mehriban xanıma və eyni zamanda həkimlərimizə və polislərimizə göstərdiyi bu şücaətə görə təşəkkürümüzü bildirək və onların indən sonraki işlərində uğurlar arzulayaq. Səhifə yeni yaradılsa da artıq minlərlə gənc bu səhifəyə üzv olub və ölkə rəhbərinin ətrafında sıx birləşdiklərini növbəti dəfə nümayiş etdiriblər. Gənclərlə bərabər aksiya millət vəkilləri, komitə sədrləri, müxtəlif təşkilatların rəhbərləri də qoşulub. Səhifədə dövlət başçısının könüllülərlə bağlı çıxışlarına da geniş yer verilib. Bir qrup gənclər olaraq biz düşündük, sosial şəbəkələrdə aktiv olan dövlətli, dövlətçiliyi sevən gənclər ətrafında fikirləşdik və qərara gəldik ki, belə bir aksiyaya start verək. Və şükürlər olsun, bugün üçün də artıq minlərlə vətəndaş bizim bu aksiyamıza qoşuluqlar və onlar da öz təşəkkürlərini bildirmək üçün bugün üçün də bizlərə müraciət edirlər. Bildirək ki, İlham Əliyevin Könüllüləri İctimai Hərəkatı sosial aksiyanın üzvləri tərəfindən Prezident İlham Əliyevin Biz Birlikdə Güclük aksiyası çərçivəsində könüllü olaraq əsnəmlatlı ailələrə müəyyən köməklilər deyilir. Sosial şəbəkələrdə ehtiyacı olan şəxslərin ünvanları dəqiqləşdirilir və o şəxslərə ərzaq yardımları paylanılır. Son olaraq onu da qeyd edək ki, sosial şəbəkələrdə İlham Əliyevin Könüllüləri səhifəsini bəyənənlərin sayı durmadan artmaqdadır. İlham Əhmədov, Nazır Quliyev, Səs TV.